Sponsorlar: Bayraktar Grup Sağlık Turizmi, Türkiyədə müalicə, Zeytun Bağları Yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. Bax, mənə yenə yazmışsınız ki, sümü əriməsi problemi, sizin videolarınızı tapmırıq deyirsiniz. Sümü əriməsi haqqında, əzizlərim, gözəl insanlar, çox video hazırlamışam. Kalsi çatışmazlığı, sümük erimesi. Ama yine de bu videonu məhz o axtaran insanlar için çekirəm. Deməli dostlar, sümük erimesi, kalsi çatışmazlığı hamilelerde, uşaqlarda, yaşlılarda. Bax, mənə yazırsınız ki, ayağınızda, oynaqlarda sümük erimesi baş verir. Yaxşı yeriyə bilmirsiniz, çətinliyi çəkirsiniz. Ondan sonra diz qapağına deyir iynə vurdurur, bir neçə vaxtdan sonra yenidən əziyyət çəkir, sümük hərəkət elədikcə yiyilir. Bax, həmin xəstəliyin qarşısını almaqdan ötürü çox gözəl bir üsul deyirəm, bu ucuz və qədim asan bir üsuldur. Nə edəcəksiniz? Hər günkü kənd yumurtası istifadə edirsiniz. İstifadə etmirsinizsə hər gün istifadə edin, yəni o broiler çolpalarının yumurtasından dəyişdirin, yəni mütləq kənd çolpasının olmalıdır, kənd çolpasının yumurtası olmalıdır. Kənd çolpalarının yumurta qaynanmış yox, çiğ yumurtalar ki yeməyin üstünə ümumiyyətlə istifadə etdikcə onun qabığını yuyun və saxlayın. Bunu toz kimi əridin. Necə yuyub saxlayırsınız, qurudursunuz. Quruduqdan sonra ya həvətdə hissədə əzin, ya kofemolkadan əzib toz halına salın. Toz halına saldıqdan sonra tutalım ki, yarım stəkan sizdə yumurtanın tozu alındı. Elə mi? Onu bir dənə bankanın içinə, şüşə bankanın içinə tökün. Tökdükdən sonra həmin yarım stəkandan çox, yəni onun üstünə, ev ki, bu qədər yumurta tozu götürmüşdünüzsə dolduracaqsınız. Bu qədər də üzünə çıxandan çox, demək olar ki, bir 3-4 ədəd, 5 ədəd, nə qədər suyu çox çıxarsa o qədər limonun suyu. Yaxşı olar ki, yerli limon olsun. Özünüz də bilirsiniz ki, indi bütün hər şeyin zayını çıxartdıqları kimi limonlar da o qədər calaq ediblər ki, limonluqdan çıxıb yaxşı olar ki, yerli limon olsun. Yerli limonu sıxın həmin yumurta tozunun üzərinə və qarışdırın. O yenə də çəkəcək canına, yenə də sıxın üzünə çıxana qədər və sizə həmin üzünə çıxan mayı lazımdır. Sudan istifadə edəcəksiniz. Ona görə nə qədər bacarırsınızsa ağzına qədər bankanı doldurun və qarışdırın. Gedin, gəlin, qarışdırın. Onu qaraynılıq yerdə də saxlaya bilərsiniz. Soyuducuda da saxlaya bilərsiniz. Saxlayın və harca bir 10 gün, 15 gün, 20 gün saxladıqdan sonra gündə bir stəkan suya bir çay qaşığı həmin mayədən tökürsüz, çox acı olur. Kalsium özünüz bilirsiniz ki, acı olur. İstifadə edirsiniz və sonra və davamlı onu hər gün, gündə bir dəfə bir çay qaşığı bir stəkan suyunuza əlavə edib içirsiniz. Bax, bu qədər asan və rahat bir üsul. Bunu bir ay istifadə edirsiniz. Ondan sonra deyim ki, ondan sonra görəcəksiniz ki, və mənim xahiş edirəm, videonun altına da yazın, görün necə təsir etdi sizə. Və onu da deyim ki, həmin o yumurta tozu ki qalıb, ha, bax, onu atmayın. Onu üzərinə soyuq töküb, öz ağacınızın, güllərinizin dibinə tökün. Çox gözəl. Hətta həyətinizdə parkinqiniz varsa, xiyar, pomidor, məhsullarınız əkmisinizsə, bostanınız varsa daha doğrusu, həmin bostana, həmin bostanın dibinə tökə bilərsiniz. Yox, əgər bostanınız yoxsa, o zaman güllərinizin dibinə tökün. Onlar çox gözəl çiçəkləyəcəklər, möhkəm olacaqlar, yəni kalsiumdan möhkəm olacaqlar. Bax, bu qədər dostlar, aloeyiniz varsa, aloeyini də dibinə tökə bilərsiniz. Bax, bu qədər dostlar, istifadə edin, çox gözəldir. İstər hamilə, istər yaşlı, istər uşaq, istər cavan, hər kəsə istifadə edə bilərsiniz. Raxit D vitamin çatışmazlığı ilə raxit problemi keçən insanlarda, kalsium azlığı çəkənlərdə, ümumiyyətlə yeni doğulmuşlarda 6 aylığından başlayaraq istifadə edə bilərsiniz. Hər cür istifadə edə bilərsiniz. Çox asan və ucuz bir, amma keyfiyyətli bir üsuldur. Buyurun, istifadə edin, yararlanın. Amma videomuzun altına mütləq
ya istifadə etmisinizsə yazın, yaxud istifadə etməmisinizsə etdikdən sonra yazın. Bir də qohumlarınıza, dostlarınıza videomuzu paylaşın, bölüşün. Və də kim bizim kanalımıza abunə deyilsə, mütləq abunə olsun. Sizinlə çox gözəl üsullar paylaşacağım. Diqqətiniz məndə olsun. Sağ olun.